Sabahınız xeyir olsun. Bazar ertəsi hər kəsə xeyirli, uğurlu iş günü diləyib. Biz də həftənin ilk verilişinə start veririk. Bu həftədə çalışmışıq ki, ekran qarşısında əyləşən bütün Taz Show tamaşaçıları üçün maraqlı mövzular seçilsin, maraqlı müzakirələrimiz olsun ki, siz də baxıb nələrsə götürəsiniz, hansısa məsləhətlərimizdən yararlana biləsiniz. Bunun üçün bütün həmkarlarımızla birgə qarşımızdan keçib gedən bu bazar günündə, istirahət günündə biz çalışmışıq. Yəqin ki, sizin üçün də maraqlı olacaq. Hələ ki, mövzumuzu açıqlamıram. İstəyirəm ki, sponsorumuzu deyim, sonra keçim telefon nömrələrimizə, e-mail, poçt ünvanımıza, sonra isə keçərəm qonaqlarımıza. Çünki hər zaman olduğu kimi bir verilişi ən maraqlı edən bizim dəvət etdiyimiz qonaqlarımızdır. Ancaq siz yerlərinizi rahat edin. Çünki bugünkü mövzumuz doğrudan da mənim üçün çox maraqlıdır. Əgər mənim üçün maraqlıdırsa, mən zənn eləyirəm ki, ekran qarşısında əyləşən bütün tamaşaçılarımız üçün də maraqlı olacaq. Çünki nəzərdə bütün istirahət edən insanları tutmuşuq. Elə deyəsən, bu gedişlə mən mövzumuzu açıqlayacağım. Ona görə də keçin bizim sponsora. Əziz tamaşaçılarımız, Altum, Tum sevən bütün insanlar üçün hədiyəlidir. Siz Altum ala bilərsiniz, yeyə bilərsiniz və bu arada da eyni hədiyə qazana bilərsiniz. Altumların bağlaması bəli, kiçikdir. Bu kiçik bağlamaların içərisində hələ bir lap kiçikdə kuponlar var. Bu kiçik kuponlar vasitəsilə siz televizor, soyuducu, DVD, paltar yuyan, elektrik çaydan, soba, kiçik xalça, digər məişət avadanlıqları, ən böyük hədiyələrdən isə avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox Altum sifariş etmək istəsəz, daha çox hədiyə qazanmaq üçün əlbəttə və qazandığınız hədiyələri əldə etmək üçünsə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əlaqə saxlamaq üçünsə 022-264-1212 nömrəsi aktiv və bütün Taz Show tamaşaçılarının ixtiyarındadır. Əgər maraqlandığınız bir sual olsa, mövzumuza qatılmaq istəsəz, buyurub canlı yayımıza qoşula bilərsiniz. E-mail, poçt ünvanımız isə tazshow@kepaztv.az vasitəsilə verilişimizə dəvət almaq. Bütün insanları, sənət olan insanları, bax bura dəvət edirik. Gəlin burada sənətinizi bizə və bütün Taz Show tamaşaçılarına göstərin. Bu arada uşaqlar, sabahınız xeyir. Bir dəqiqə. Necəsiz? Elə hazır vəziyyətdədirlər. Bazar ertəsi olanda o qədər sevinirəm ki, istirahət edirsiniz. Bəh-bəh, bugün səsiniz çıxmır, axı mikrofon verməmişəm sizə. İstirahət edirsiniz, gəlirsiniz. Elə ağzımdan söz istəyirsiniz ki, bitsin, bir ifa gəlsin, sözüm elə bitməyib. Sözüm hələ davam edir. Deməli, hər gün olduğu kimi əlbəttə ki, ləzzətli kokteyllərimiz olacaq. Bəs kokteylləri kim hazırlayacaq? Əlbəttə ki, dəvət etdiyimiz qonaqlarımız hazırlayacaq. Çünki əgər onlar sənətlərini burada göstərəcəklərsə, əlbəttə ki, elə sənətlərinlə də bağlı necə qidalanmaq lazımdır, nəyə qatdıqdan sonra onu biz qəbul edə bilərik, onlar burada göstərəcəklər. Siz də qalxarsınız fasilə arası özünüz üçün bir ləzzətli kokteyl hazırlayarsınız ki, bizə də belə tam əhval ruhiyyə ilə baxasınız. Biz hər gün burada hazırladığımız kokteyllərin tərkibində isə istifadə etdiyimiz meyvələrə görə Gəncə şəhəri Şah İsmail Xətai Keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Şəhərimizə gələn qonaqlara və bütün şəhər sakinlərimizə də məsləhət görürəm ki, siz də gedin alış-verişinizi Megastordan edin. Çox gözəl, ağır iş rejimi, keçirdiyimiz gün ərzində hansı o ki problemlər var, bizim sağlamlığımıza və psixologiyamıza əlbəttə ki, yaxşı təsir göstərmir. Belə necə xoşbəxt olmaq olar? Əlbəttə ki, heç cür. Ona görə də biz bugün fikirləşdik ki, bəs bu stresi atmaq, bu stresdən azad olmaq üçün, dincəlmək üçün, bütün problemləri kənara qoymaq üçün nə etmək olar? Əlbəttə ki, bunun yollarından biri də yogadır ki, biz bugün yoga ilə məşğul olan gözəl gəncləri dəvət etmişik. Onlar burada yoga haqqında, bəli, məşğul olanlar olur, maraqlananlar üçün də onun ən maraqlı məqamlarına toxunacaq. Burada hərəkətlər edəcəyik, xahiş edəcəyik ki, ev şəraitində yorulduqdan sonra evdar insanlar üçün də hansı hərəkətləri etmək olar bizim qonaqlarımız, onları da göstərsin. Əlbəttə ki, təqdim etdikdən sonra bizim qonaqlarımızı. Demək, Kənan Məmmədov, yoga təlimçisi və rəhbəri. Sabahınız xeyir, xoş gəlmişsiniz. Salamlar, çox sağ olun. Hamını biz salamlayırıq.
Aha, çox sağ olun. Səid İsmailzadə, musiqiçi və yoga həvəskarı Mr. Happy. Mr. Happy, hamıya buradan salamlar. Necəsiz? Əla. Çox Happy, yaxşı, xoşbəxt. Əla. Yəqin ki, bugün bizi də xoşbəxt edəcəksiniz, hə? Əgər Mr. Happy dedisə, əlimizdən gələni eləyəcəyik. Baxaq indi, əgər burada siz bizi xoşbəxt etməsəz, ondan sonra, onda yəni işiniz mənlə olacaq, hə uşaqlar? Bunu uşaqlar təsdiqləyə bilərlər. Əvvəl məni xoşbəxt etməlisiniz ki, mən bu əvvəl ruhiyyəni ekran qarşısından bizim tamaşaçılarımıza keçirək və bizim gözəl bir xanım qonağımız var, Münəvvər Muxtarova, rəssam və yoga həvəskarı. Mən də hamını salamlayıram, sabahınız xeyir olsun. Ümumiyyətlə, gəlin belə deyək, elə bu sualla başlayaq ki, yoga əsasən nəyə kömək edir? Ümumiyyətlə, yoganın sözün mənasını bölüşmək istərdik. Yoga sözü nə deməkdir? Yoga sözü birləşmə deməkdir. Ola bilsin, biz eşitmişik, birləşmə nə? Biz yogada bədən hərəkətləri eləyirik. Çox güman ki, biz görmüşük. Biz nəfəs texnikaları eləyirik, biz meditasiya eləyirik, hansından ki, bizim beynimiz sakit olur. Və yoga bizim bədənimizin, ruhumuzun və beynimizin birləşməsidir. Ola bilsin, belə bir söz eşitmişik, harmoniya. Yəni, bu birləşmə, bu harmoniya adlanır. Hansı ki, üçü bir yerdə balanslı olur. Və yoga bizə nəyə kömək eləyir? İlk öncə bu sağlamlıqdır. Bu bir idman növü kimidir və biz bununla məşğul olaraq bizim bədənimiz, bizim orqanlarımız sağlam olur. İkinci növbədə bu bizim düzgün nəfəsimizin işlənməsidir və ağciyərimizə düzgün nəfəs daxil olub və düzgün ağciyərlər genişlənir. Üçüncü növbədə bu demək olar ki, bizim beynimiz sakitləşir. Əsasən də psixologiya sakitləşir, bəli. Əsasən də o insanlar kimlər ki, çoxlu işləyirlər. Kompüter qarşısında və yaxud rəhbərdirlər, biznesmendirlər, siyasətçidirlər, incəsənət xadimləri və bu hamıya lazımdır əslində. Evdər xanımlar gündə. Əgər biz stres çox hiss eləyiriksə, bəzi texnikalar eləyərək biz bu stresi azaldırıq. Və beynimiz sakitləşir. Mən istəyərdim bu suala Münəvvər xanım da bir həvəskar kimi cavab versin ki, onu nə cəlb eləyibdir. Məsəl üçün, bu idman növləri var, əlbəttə ki, orada siz dediyiniz kimi elə bədəndə olan üç şeydə harmoniyada birləşir. Necə? Nəfəs önəmlidir. Əgər biz idman eləyiriksə, nəfəsi düzgün verib almırıqsa, doğrudan da onun heç təsirini görməyəcəyik. O, yogada da var. Bədən hərəkəti eyni, məsəl üçün, fitnessdə də var. Ancaq bu yoganın əsas şərtləri, yəni idmanda, yəni əgər sən başqa şey fikirləşirsənsə, doğrudan da heç idmanın təsirini görməyəcəyik. Tam sakit olmasan, hər bir idman növündə, ən əsas yogada, bax sizi cəlb eləyən nə olub Münəvvər xanım? Mən düzünü deyim, mən universitet vaxtında oxuyanda gəlmişəm, yogaya. Nəyə görə gəlmək? Ona görə ki, yuxusuz gecələr, yəni oxumaqla məşğul idim. Həm də ki, çoxlu bu streslər var idi, həyəcan, imtihanı həyəcanı. Və belə oldu ki, yəni gəldim mən yogaya və çox sakitləşdim, çox yəni o yuxusuzluğu hətta orada ala bildim. Gözəl, gəlin onda belə danışaq. Deyir, yüz deməkdən bir görmək yaxşıdır. Niyə? Bax, mən ötən gün çox, mən istirahətdə həmişə qeyd edirəm ki, istirahət etmirəm. Mənim işim mənim istirahətimdir. Çünki bir gün vaxta heç nəyə bölüşdürə bilmirəm. Bölüşdürə bilmədiyim üçün də çox gərgin bir gün keçirirəm. Yəni, sabaha hazırlaşmaq üçün hər şeyi yeri yerində etməliyəm. Sabah üçün hazırlaşmaq bu tək mənə aid deyil, mən stat olaraq özümü gətirirəm. Yəqin ki, işgüzar hansı ki, bir gün istirahət eləyən insanlar var, onların hər birinə aiddir. Gərgin bir istirahət günü keçirmişəm, çox gözəl ki, mən sabah nə edəcəm, mən hazırlaşmalıyam, mən geyim hazırlamalıyam, mən hər bir işi etməliyəm və səhər oyanmışam və gecə fikirdə yatmışam. Sabah necə olacaq, sabah mən bu işlərimi necə qaydasına qoyacağım, bugünkü günü yerinə yetirdim. Bütün işlərimi qaydasına qoydum. Gecə artıq yaxşı yatmamışam. Səhər oyanmışam. Mən məsuliyyətli bir işdə çalışıram. Hər kəsin çalışdığı kimi bütün insanların adından danışıram. Və bu işi mən bütün tam sakitləşməliyəm ki, mən günümü keçirə bilim. Nə etməliyəm? Hansı bir hərəkətlə başlamalıyam? Uzun sözün qısası. Burada hərəkət göstərmək fikriniz var, yoxsa mənə baxmağa gəlmişsiniz belə götürəndə? Səhər oyanmışam, bunu demək istəyirəm. Mən qalxan kimi, oyanan kimi hansı bir hərəkəti eləyim ki, artıq xoşbəxt olum? Qalxacaqsınız, yoxsa mən özümü xoşbəxt eləyim? Ki, biz, əgər biz nəsə yeyiriksə tort, biz tortun reseptindən çox danışa bilərik. Bəli. Amma yaxşı olar ki, biz tortun dadına baxaq, onda onun dadını biləyəcəyik. Əla, elə mən də onu deyirdim. Biz onda praktikayla, biz nə eləyə bilərik?
Ne edə bilərik? Həmişə biz səhər duranda biz olur bədənimiz bizim necə olur? Bədən yatır, düzdür? Tənbəl-tənbəl dururuq, düzdür? Biz hansısa bir hərəkətlər eləyə bilərik. Birinci bədən hərəkətlərindən. Və sonra nəfəs texnikaları biz eləyə bilərik və meditasiya eləyə bilərik. Meditasiya bizi sakitləşdirir. Dərhal yerimizdən oyanan kimi. Dərhal yerimizdən oyanıb, yəni əlimizi təbii ki, əlimizi yuyub, su içə bilərik. Və bunu eləyə bilərik. Sadəcə qaynadılmamış bir stəkan su içirik. O suyu necə içmək lazımdır? Tam içirik. Biz də yaxşı olar ki, ümumiyyətlə biz suyu gün ərzində minimum 2 litr içməliyik. O heç, onu təkrar-təkrar deyirik. Ancaq yoqadan əvvəl, bu çox maraqlıdır ki, yəni ki, elə məsəl üçün idman növləri var ki, biz idmandan sonra hansısa bir mayeni qəbul eləyə bilərik. Ha, deməli, bir stəkan adi bir suyu, ilıq, otaq temperaturunda olan, götürdük, içdik, içinə heç bir şey əlavə etmədən, elə suya baxan kimi insan xoşbəxt olur. Bəli, su bizim bədənimizi təmizləyir, orqanizmi. Biz durub nə hərəkət eləyə bilərik? Sadə bir hərəkətlər göstərim və tamaşaçılar əgər baxırlarsa bizə yaxşı olar ki, bunu eləyək biz bir hərəkətlə. Qalxın, oturmaq zamanı deyil, qalxmaq lazımdır. Qalxmaq bir az sonra olacaq. Biz fasiləyə ayrılanda siz qalxarsınız. Biz durub... Yox. Hə, gördünüz də nə dedim? Deyirəm ki, qalxmaq zamanıdır, biz fasiləyə ayrılanda siz qalxarsınız. Yox, indi qalxın. Biz belə bir hərəkət eləyə bilərik. Biz düz dururuq və biz sağ əlimizi başlayırıq qaldırmağa. Sağ əl qalxır, ancaq sağ əl qalxır. Və baxırıq biz yuxarı, sağ əlin yuxarısına baxırıq və sol əlimizi biz dartırıq aşağı. Çinlərimizdə dartılma baş verir. 5 saniyə biz belə qalırıq, sonra qayıdırıq. Qayıdırıq mərkəzə və nəfəsi buraxarkən sağ əlimizi aşağı yendiririk. Ümumiyyətlə, yoqada və gündəlik həyatda yaxşıdır nəfəsi burunla alıb, burunla buraxmaq. Yəni, ağzımızla nəfəsi almayaq. Mənim yuxum gəldi. Yuxumuz gəldi, yaxşı. Başlayırıq, sol əli qaldırırıq indi. Baxırıq yuxarı və sağ əli aşağı edirik. Qayıdırıq mərkəzə. Nəfəs buraxarkən sol əli buraxırıq. İndi əllərimizi arxaya edirik, çinlər arxaya gedir və arxada əllərimizi biz tuturuq. Və nəfəs buraxaraq gedirik qabağa, ortaya qədər və biraz yenirik aşağı, nə qədər belimiz imkan verirsə. Nəfəs alırıq, qalxırıq. Və əlləri rahatlayırıq. Bu hərəkətlər bizim çinlərimizi açır. Ən çox bizdə gərginlik çinlərimizdə olur çox vaxtı. Ola bilsin, oturub danışanda və yaxud kompüter. Bütün günün stresini çinlərimizdə daşıyırıq. Çox vaxtı çinlər olur. Ona görə biz birinci çinlərimizi açırıq, dağıtılma baş veririk və rahatlaşır. Sonra biz səhər vaxtı bu texnikanı eləyə bilərik. Biz ya stulda otura bilərik və yaxud yerdə otura bilərik. Biz belə otura bilərik, tutalım ki. Və biz belə bir nəfəs alma texnikası eləyəcəyik. Hansı ki, səhər-səhər biz bunu eləsək, bizə çox bir enerji verəcək bədənimizə. Əllərimizi yana qoyuruq. Bu texnikanın adı bastrika texnikası adlanır. Biz əllər yandadır və biz gözü yumulu bunu eləyəcəyik. Gözlərimizi yumuruq və burnumuzla nəfəs alıb, burnumuzla nəfəsi buraxacaq. Gözləri biz indi yumacaq. Və biz nəfəs alarkən əllərimizi qaldırırıq yuxarı, barmaqlarımızı açırıq. Nəfəs buraxarkən əllər yenir aşağı. Və başlayırıq. Nəfəs alırıq 1, nəfəs buraxırıq 2. 1, 2. Tamaşaçılar biz nə eləsələr, yaxşı olar. 1, 2. 1, 2. 1, 2. 1, 2. 1, 2. 1, 2. Və əllərimizi rahatlayırıq, qoyuruq dizlərimizə. Bu texnikanı əslində biz 3 round eləyirik, yəni 3 dəfə, 15-20 dəfə eləyirik, sonra 30 saniyə dincəlirik və yenə eləyirik, davam eləyirik. 30 dəfə etdikdən sonra, sonra 30 saniyə istirahat edirik. 30 saniyə dincəlirik, bəli, sonra gözləri yumulu vəziyyətlə. Biz nəyə görə gözümüzü yumuruq? Biz gözümüzü yumanda biz enerji alırıq bu hərəkətlə və o enerji bizim bədənimizə daxil. Ümumiyyətlə, bizim bədənimiz balaca bir nöqtələrdən ibarətdə adı Nadi adlanır. Və ola bilsin, eşitmişik. Ən əsas nöqtələr də energetik nöqtə. Bizdə 7 dənədir.
çakra sözü var. 7 çakra var. Bu bizim onurğa sümüğümüzün altından başlayır ve başımıza gedərdi. Biz başlayırıq bu energetik nöqtələrə enerjini doldurmağa. O enerji də qalxanda artıq o həmin o dediyimiz harmoniya və ya xoşbəxtlik, üzə təbəssüm bunlar hamısı artıq gəlir. Və belə bir texnikada deyə bilərik, səhər bunu biz eləyə bilərik. Necə? Biz Nadishoda Pranayama adlanır bu texnika. Biz barmağımızı, iki barmağımızı belə tuturuq. Və bu iki barmağımızı biz qoyuruq qaşlarımızın arasına, belə bir vəziyyətdə. Gözlərimiz yumulu yoxsa ki? Bəli, gözlərimizi yumulu eləyə bilərik. Siz birinci baxa bilərsiniz. Biz indi baş barmağımızla sağ burnumuzu bağlayırıq. Sol burnumuzdan nəfəsi alırıq. Sol burnumuzu bağlayırıq. Sağ burnumuzdan nəfəsi buraxırıq. İndi sağ burnumuzdan nəfəsi alırıq. Sağ burnumuzu bağlayırıq. Sol burnumuzdan nəfəsi buraxırıq. Və bunu belə bir davam edirik. Yoga həvəskarları davam edir. Mən sadəcə olaraq bu texnika haqqında danışım. Ümumiyyətlə, bizim nəfəsimiz necə işləyirsə, bizim sağlamlığımız da ondan ibarətdir. Çox vaxtı biz yorğun olanda, gərgin olanda bizim burnumuz tərəfdən gərginlik hiss edirik. Və ümumiyyətlə, əgər biz xəstəlik, infeksiya alırıqsa, o hamısı nəfəsdən olur çox vaxt. Ona görə biz çox vaxtı burnumuzla nəfəs alıb, burnumuzla buraxırıq. Çünki burnumuzda bioloji cəhətdən əgər biz baxsaq, orada o həmin o tüklər o infeksiyanı saxlayır, qoymur içəri girsin. Və çox vaxtı da biz fikir verməliyik, bizim burnumuz necə işləyir, nəfəs necə işləyir burnumuzdan. Yoga ilə məşğul olanlar, onlar onu bilirlər. Onlar çox vaxtı səhərlər burnunu duzlu suyla təmizləyirlər. Onda o bizim o burnumuzun nəfəs keçən yerini təmizləyir və nəfəs daha çox daxil olur və təmiz keçir. Yəni, infeksiya çox vaxtı burnundan keçir və nəfəsdən. Biz ona görə səhər bu texnikanı eləyən zamanı, biz həmin o dediyimiz o yeri, haradan ki nəfəs gelir, oranı biz təmizləyirik. Və bu texnikanı bitirəndən sonra biz əllərimizi rahatlayırıq, qoyuruq dizlərimizə və yenə dincəlirik. Bəs bunu neçə dəfə təkrar etmək lazımdır? Bunu biz haradasa 20 dəfə. 20 dəfə, bu da artıq bizim beynimizi sakitləşdirən bir hərəkətdir. Həm nəfəsimizi təmizləyir, həm də ki beynimiz sakitləşir. Hərəkətlərimiz davam edəcək, ancaq bizim fasiləmiz var. Siz də qalxın çaylarınızı təzələyin, bizim çox gözəl hərəkətlərimiz olacaq.
Bəh, bəh, bəh. Deyəsən, siz də istirahət elədiniz. Belə musiqi sədaları altında elə yoga ilə məşğul olmaq olar, yoganın rəqsi ilə məşğul olmaq olar. Bəs bu rəqs nəyə xeyri var, yoga rəqsinin? Bu musiqidir, eşitmirəm. Yox, eşitmirik sizi, mikrofona zəhmət olmasa. Bu sadəcə, belə deyək də, musiqin də bildiyinizə görə hansısa bir təsir var. Əlbəttə, hansısa bir yox, çox təsiri var. Onu bilirsiniz ki, çox təsiri var. Bu da sadəcə musiqi ilə fiziki hərəkətlərin bir harmoniyasıdır. Rəqs, misal üçün, nədir? Musiqi ilə bizim bədən hərəkətlərimizin bir harmoniyasıdır, bir birliyidir. Biz də sadəcə sözünüzü bir maraqlı bir həm də rəqs kimi göstərmək istədiyik. Musiqi ilə bilirdi, canlı ifa. Aha. Ona görə... Yəni, orada xüsusi bir hərəkətlər varmı? Yəni, burada hansı stresimizi atırıq? Yəni... Bilirsiniz, bir məsələ var. Musiqini biz dinləyəndə, ya misal üçün oxuyanda, ya nəsə ifa eləyəndə, bizim ağlımız sakitləşir. Biz tam o prosesin içində oluruq. Ona görə, yəni, bu çox gözəl şeydir əslində. Fərqi yoxdur, sizin səsiniz var, bacarınız var, ya, o önəmli deyil. Oxuyun, əgər hansı bir bacarınız varsa, sadəcə onu eləyin. Siz hiss eləyəcəksiniz ki, bir müddətdən sonra sizin ağlınız rahat olacaq. Aha, yəni ki, özümüzü boşaldırıq belə götürəndə və səsimiz oldu, olmadı, başlayırıq hətta ifa eləyə. Düzdür, daha elə ucadan da olmasın, ən azından belə deyək də. İfa elədiyimiz zaman... Eləyirik, ancaq mənə elə gəlir ki, artıq bizim beynimiz sakitləşəndən sonra bilməyəcək ki, o səs bizdə hansı dərəcədə yüksək, yoxsa aşağı səviyyədə çıxır. O da ola bilər. Amma o önəmli deyil əslində. Əsas odur ki... Əgər siz oxumaq istəyirsən, o yəni, önəmli deyil. İçimizdən gələn bir şeyi aşkara çıxaraq. Yaxşı, çox gözəl vurğuladınız. Bax, yoga ilə məşğul olan, əyləşə bilərsiniz, əgər hərəkətlər yoxdursa əyləşə bilərsiniz. Yoga ilə məşğul olan insanlar digər insanlardan nə ilə fərqlənir? Hansı cəhətləri ilə belə götürək? Onlar daha uğurlu olurlar, daha sakit olurlar, daha güləriz olurlar, daha rahat olurlar. Aha, bəs bu yəni, nədən insanlar irəli fərqli gəlir? Deyil, insanlar eynidir. Hər bir uşaq doğulanda bütün uşaqlar eynidir, düzdür? Bəli. Biz uşağa baxırıq, sevinirik. Bütün uşaqlar eynidir. Amma sadəcə olaraq bizim ətrafımız böyüdükcə, məktəb, universitet, ev, ailə, iş, gərginlik... Bizim artıq beynimizin statusu, bədənimiz dəyişir, düzdür? Ona görə yoga ilə məşğul olaraq bir çox insanlar yoga ilə başlayır məşğul olmağa və onlarda hansısa o başlayır talantlar açılmağa, bacarıqlar. Əslində bu bizdə var. Bu istedad əslində bizdə var. Sadəcə olaraq onu tapıb bir üzə çıxartmalıyıq. Aşkara çıxarmaq lazım. Ona görə də yoga ilə çox olan bizdə çox olubdur. Bizdə elə bir olubdur, gəliblər, insan buğalçer işləyibdir və yoga ilə bir neçə müddət məşğul olandan sonra səsi açılıbdır və hal-hazırda opera müğənnisidir o. Yəni, insanları sərbəst bıraxırsınız da, kim nə istəyirsə, həmin vaxtı, həmin yoga ilə məşğul olanda, yəni özünü azad hiss eləyir. Əgər oxumaq istəyirsə də, onun həmin vaxtı, beynindən nə keçirsə də onu eləyirsən, hə? Əsas təbii olmaqdır. Təbii nə gəlirsə, hansı emosiya gəlirsə təbii, oxumaq, gülmək, əsas təbii olmaqdır. Yəni, onlar emosiyanı biz buraxaraq. Bir söz deyim də, burada siz dediniz ki, fərqi nədədir də misal üçün. Yəni, yoga nə kömək eləyir? Bilirsiniz, bizim illərlə yığılan, qazanmış stresdən əlavə hansısa komplekslərimiz var, düzdür? Kompleks belə deyil, bariyer, o elə bir sədlərdir ki, bizim imkan vermir ki, biz öz istedadımızı 100%-lıq göstərə bilək, biz eləmək istədiyimiz, misal üçün, hansı bir işi eləyə bilək, yəni hamıda müxtəlif komplekslər var, düzdür? Bu həm daxilimizdə ola bilər, yəni yoga bir növ vasitəçi olur, yəni yardımçı olur ki, bu kompleksləri biz bir az tez zamanda aşa bilək. Aydın oldu. Yəni, kömək göstərir bizə bunda. Ona görə komplekslər hansısa o sətləri keçəndən sonra özümüzdə, bizim əlbəttə ki, istedadımız da üzə çıxır, hansı bacarığımız da üzə çıxır. Mən misal üçün bir haşiyə çıxım, yəni deyim, mən musiqiçiyəm, skripka ifaçısıyam, həm də oxuyuram yəni. Belə deyək, mən məşğul olandan sonra, bir müddətdən sonra, mən misal üçün aşkar elədim ki, hansı bəstələr, yəni qabaq məndə o istedadı hiss eləmirdim. Musiqi, misal üçün, bəstələmək,
istedada. Yani o üze çıktı. Yani o benim için sözün düzü bir belə deyək də gözlənilməz bir hal idi. Çünkü ben qabaqlarda denemiştim. Gördüm ki bir fərqli bir şey alınmır. Misal üçün deyirəm də. Sizə kim bəs üzr istəyirəm, müdaxilə edəcəm. Bəs sizə kim təsir göstərdi? Mən sadəcə bir söz deyim də. Yəni bir insan təsir göstərməlidir də. Artıq bu çevrədən asılıdır, yoxsa? Yox, mən sizə bir söz deyim. Əgər siz daimi hər gün 20-30 dəqiqə nə qədər sizin iş rejiminiz, bilməm, həyat yanında qrafik fiz necədir? Özünüzə vaxt ayıra bilirsinizsə, nəfəs texnikalarda hərəkətlər eləyirsə daimi bir disiplin olaraq. Mən sizə deyim ki, o çox bir şey eləyəcək öz-özlüyündə. Heç bir şey də auto trening də lazım deyil, başqa bir. Sadəcə o texnikaları eləməklə onlar öz işini görürlər. Heç kim sənə heç bir şey demir. Yox, əslində yox. Məsələn, yoga ilə məşğul oluruq və bir nəfər oturur qarşımızda, hərəkətləri göstərir, biz onunla bərabər hərəkətləri göstəririk və başlayır bizim psixologiyamıza təsir etməyə o sözlərlə. Yoxsa elə bir şey yoxdur. Yəni mən yoga ilə məşğul olmamışam, yoga haqqında məlumatım var, sadəcə biz sizəcə artıq sizdən almaq daha maraqlı olar. Biri var oxuduğunu görəsən, biri də var artıq siz oxuduğunuzu təcrübədən keçirirsiniz. Bunun haqqı sizdən soruşmaq bizim üçün daha maraqlıdır. Təbii ki, hər bir nəyisə başlamaq istəyiriksə, hansısa bir professionalla, təlimatçıyla başlamaq yaxşıdır. Adi musiqi ifasında və yaxud nədir, bizə müəllim lazımdır. Bəli. Müəllim bizə öyrədir nəyi? Nəyə? Müəllim bizə texnikanı öyrədir. Və müəllim bizə instrument verir. Və öyrədir bu instrumentlə necə biz alət verir və necə biz bundan gündəlik həyatda istifadə edə bilərik. Amma bunu istifadə edib, istifadə eləməmək bizim seçimimizdir. Yəni müəllim sizə maksimum sizə öyrədir və instrumenti, bacarıqları sizə öyrədir. Sonra biz bunu davam edirik. Baxın, əslində bu nə edir? Bu biz deyirik, biz nəfəs texnikası bizim daxilimizi təmizləyir, meditasiya bizim beynimizi təmizləyir. Diqqətlə biz həyatımıza baxaq. Biz hər gün əlimizi yuyuruq. Səhər duranda dişimizi fırçalayırıq. Yəni xaricən hər şey eləyirik biz. Bəli. Və daxilən biz nə edirik? Hər gün daxilən yeyirik. Yaxşı, daha o yaxşı. Yaxşı yeyirik. O çox, yemək də çox böyük bir elmdir. Hə, düzgün yemək. Ay, sağ olun. Yəqin ki, bu yoga ilə məşğul olan insanlar üçün də xüsusi bir rejim var yemək yemək üçün. Buna keçəcəyik. Davam eləyin. Sözümü ona gətirirəm ki, bu texnikalar da bizim daxilimizi təmizləyir. Yəni, hər gün biz necə xarici təmizləyiriksə, daxilində onu biz eləyərək o həmin o potensiallar, rahatlıq, rahatlıq əslində içərdən gəlir, köldən yox. İçimizdə olan çirkabı atmalıyıq. Biz çox vaxt fikirləşirik ki, xoşbəxtlik və yaxud o rahatlıq, o harmoniya, hərə bir gür deyir bu sözü, düzdür, xarici obyektlərdir bu, amma elə deyil. Çünki biz həmişə, nə qədər də xarici obyekt bizdə olsa da, biz həmişə insan beyni odur ki, o həmişə çox istəyir, başqa bir şey istəyir, yenilik istəyir. Amma əslində biz onu daxilən hiss eləsək, o bizim o rahatlığımızı. Biz o xarici obyektləri daha tez əldə eləyə bilərik. Bir şey deyim, çox bir tanınmış insanlar dünya üzrə, onlar yoga ilə məşğul olur. Dünya şöhrətli biznesmenlər, siyasətçilər, prezidentlər, aktyorlar, müğənnilər, yəni çox insanlar məşğul olur. Və bir şey deyim, bir fakt deyim, biz indi çox tanıyırıq, yəni Apple şirkətini, düzdür? Telefonlar və onun yaradıcısı Steve Jobs. Steve Jobs 17 yaşından yoga ilə məşğul olur və meditasiya praktika eləyirdi. 2 il sonra Steve Jobs onun planı yox idi şirkət yaratmaq. O gedib Hindistana daha yoga meditasiya eləyib və ABŞ-a qayıdandan sonra onda o potensial üzəri çıxıbdı. Və ondan sonra bu açıb Apple şirkətini və indi biz görürük Apple şirkəti necə dünya üzrə şöhrətlidir. Və Steve Jobs özü çox özəyində çox işləyirdi. O meditasiya çox eləyirdi. Baxın, meditasiya zamanı bizə çoxlu fikirlər və o yeni ideyalar gəlir. Bir çox biznesmenlər, siyasətçilər, elə hətta hərbçilər məşğul olurlar. Misal üçün, ABŞ-da xüsusi bəzi idarələr, hərbi idarələr bununla məşğul olur. Bilirsiniz niyə? Xüsusi meditasiya var. Həmin 20 dəqiqə o meditasiya bərabərdir 4 saat yuxuya. Və bu hamı yalan. Biznesmen çox işləyir. Düzdür? Hərbçilərə nə lazımdır? Çoxlu enerji az yatsınlar və bəzi xüsusi işlər görəndə. Bəli. Yəni, bədən və beyin rahat olsun, amma eyni zamanda fiziki olaraq yuxuya az vaxt sərf eləsinlər. Və ona görə onlar bundan məşğul olurlar. Ümumiyyətlə, çox yaxşıdır məşğul olmaq yoga ilə. Məsləhət görürük. Biz özümüzdən deyirik. Mən hal-hazırda yoga təlimi
təlimçisi kimi çalışırım tam olarak. Ama bundan evvel mənim planım olmayıbdı. Mən hüquqşünas kimi çalışmışam bundan evvel. Bizim Futbol Federasiyasında və gənclər layihələri üzrə layihə koordinatorları, rəhbərləri olmuşam. Və çox işlər görmüşəm. Və həmin vaxtı mən yoga ilə və meditasiyayla məşğul olmuşam. Və mən hiss eləmişəm ki, mən məşğul olarkən mən daha çox işlər görürdüm. Həm fiziki cəhətdən, həm də psixoloji cəhətdən. Gözəl. Deyirlər, yoga ilə məşğul olan insanın bədəni elastik olmalıdır. Çox bir insanlar fikirləşir ki, yoga ilə məşğul olan adamlar bədəni düz olur, elastik olur. Yox, düz olur. Elastik olur. Orada elə hərəkətlər var ki, yəni onları... Hökmən deyil, yəni biz başımız da duraq və yaxud şpagat açıq. Bu hökmən deyil. Hər şpagat açan o demək deyil ki, bu yoga ilə məşğul olur. Düzdür? Hamı aça bilər bədəni. Elə insan var bədəni elastikdir, amma baxırsız iki gərgindir və yaxud. O bədən təbii ki, yaxşıdır bədəni açmaq. Və bu o demək deyil ki, bu zaman tələb eləyir. Kim də biri, zamanla o da alınır. Kim də bir ilə açılır, kim də 6 ay açılır, kimə 3 il lazımdır ki, bədəni açılsın. Çünki bədənin strukturu var, düzdür? Biz doğulmuşuq, hər insanın bədənin öz strukturu var. Amma bu o demək deyil ki, yəni biz əgər elastik deyilsə, biz nəsə eləyə bilmərik, yox. Yəni həmişə dəyişilir. Biz üzərimizdə işləməliyik. Belə deyək də, bu hərəkətlər misal üçün hansısa bir hərəkət eləyir də. Tutaq ki, biz əlimizi belə qalxızmalıyıq, hə? İdeal bir şəkildə. Əgər bədənimiz bizə imkan vermirsə, biz bu səviyyə qədər qalxızırıq. Misal üçün, sabahsı gün 1 mm, 1 cm də çox. Yəni, vaxt keçdikcə, sən gəlib çıxacaqsın bu səviyyə. Tədricən, yəni tədricən biz onu əldə edəcəyik. Yəni, burada belə bir qanun yoxdur ki, mütləq yoga gələndə sən hansısa bir poza eləməlisən, hansısa bir duruşa eləməlisən. Yox, əslində belə bir şey yox. Ən gözəl görsənənlər də odur də. Hə, o gözəllik üçün də işləmək lazımdır. Yavaş-yavaş. Attım-attım. Çünki siz birdən-birə, məsəl üçün, hansısa bir hərəkəti istəsəz ki, hansısa bir müəllim göstərdi, indi o illərlə məşğul. Onu təkrar eləmək istəyirsiniz, ola bilsin, siz zədə ala bilərsiniz. Ona görə biz həmişə deyirik ki, yəni bizim dərslərdə ki, nə qədər sizin bədəniniz imkan verir, hiss edirsiniz ki, ağrıdır. Ağrıdır, misal, hansı əzələ. Deməli, indiki bugün üçün bu sənin səviyyəndir. Sabah biraz da çox ola bilər, biraz da elastikliyi yəni gələ bilər. Yəni bu çox belə tədricən, proses artıq tədricən. Artıq beynə təsir eləyirsə, yavaş-yavaş da bizim əzalarımıza təsir etməyə başlayacaqdır ki, istədiyimiz o elastik hərəkətlər hansı ki var, onları da biz edə bilək, eləmi? Belə çıxar onda. Yaxşı, bəs bədəndə olan hansı biz göstərdik ki, beynə çox gözəl təsir göstərir, emosiyalarımızdan azad ola bilərik, necə deyərlər, bizdə olan bəzi istedadlar var ki, onları aşkara çıxara bilərik, bəs hansı xəstəliklərə müsbət təsir göstərə bilər. Belə götürək bel ağrıları, oturaqlı iş rejimindəyik, çox otururuq, ayağa qalxanda artıq deməsək olmaz, ay, belim, yox, deyirdim. Sonra da bir hərəkət göstərərsiniz, mən xahiş eləyirəm, bizim musiqiçilərimizə bunların hər şeyi yaxşıdır, bir oturuşları xoşuma gəlmir, bir də çox danışırlar. Yəni, bunları elə eləyək ki, bunlar 2 saat müddətində sadəcə sakit dayansınlar. Dayanmışsa, bir dəqiqə qoy görüm, heç mən sizdən sor... Bəxtiyar, necəsən? Aha, açıqdır yəqin ki, hansı idman növü ilə məşğul olursan? Futbolla. Futbolla? Oynayırsan? Hə, oynayıram. Heç xəbərim yox idi. Bəs niyə çağırmırsan? Gələk oturaq, baxaq. Bir gün axşam saat 10-da buyurə bilərsiniz, baxa bilərsiniz. İnşallah. Yəqin ki, mən indi bilmirəm necə yerinə düşdüm. Doğrudan, axşam 10-da. İndi mən bilmirəm ki, sənin oynadığın komandaya balet eləyim, yoxsa başqa bir komandaya. Baxın da, mənim çox istəyirsə. Mən futbolu sevirəm, ancaq mənim balet elədiyim bir komanda yoxdur. Mən yaxşı oyuna baxıram. Hansı ki, bəli. Bəs yaxşı oyuncuya? Bir də mənim özümün, yəni ki, komandam var, bizim texniklərimiz. Əgər elə yaxşı oynayırsınızsa, mən sizə rəqib bir komanda da verə bilərəm. Aha, yəni bugün gedin məşq eləyin, sonra da öz aramızda musiqiçilərlə, siz də bizimsiniz, musiqiçilərlə sizin aranızda bir yaxşı komanda hazırlayarıq. Görək də uşaqlar bu dəfə də burada qaldıracaq biz. Altum. Altum istəyirsən. Udana da. Aa, çox gözəl, yeri gəlmişkən. Yəni, yarışı hazırlayırıq. Qalib. Qalib üçünsə mən elə həmin meydançada həmin insana bir altum hədiyə edəcəm. Bu altumun içərisindən səsiz dəfələrlə hər gün söylüyürəm ki, televizor, soyducu, DVD, paltar yuyan, mikser, soba, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, kiçik xalça, digər məişət avadanlıqları, hətta əgər bəxtimiz gətirsə, avtomobil və qızıl üzük əldə qazana bilərik. Əlavə məlumat almaq üçün daha çox altum istəyirəm.
sifariş edib qazandığınız hədiyyələri əldə etmək üçünsə 055 874 7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mən bildiyim qədəriylə Emil cido ilə məşğul olur. Ona görə də ona da burada hə Emil. Hə, yo onun danışmaqla arası yoxdur. Onu mən çoxdan tanıyıram belə. Heç danışmaqla arası yoxdur. Belə. Deməli mən bu bədənə təsirindən, bədəndə olan ağrılar haqqında sual vermişdim. Birdən nədənsə köndüm bizim musiqiçilərimizə. Mən onlarla işim olmayanda darıxırlar. Yerlərindən danışırlar, o pis şagirdlər olur, nadin şagirdlər olur, müəllim sakitləşdirə bilmir. Bax, mənim musiqiçilərim elədi. Aha, bax, bel ağrıları, hansı ki gün ərzində, nəinki işdə, hətta biz evdə əyləşirik, olsun ki, heç saatlarla deyil, bir yarım saat əyləşdikdən sonra qalxanda həmin ağrını hiss eləyirik. Bax, həmin ağrılar üçün hərəkətlər necə ola bilər? Həmin beldə, xüsusi ən çox ağrı beldə olur da. Aha. Ağrı, dizlərdə olur, elə adam var ayaq ağrıyır, elə adam çiyindir, beldir, düzdür. Beldə, hətta bizdə insanlar olub ki, ostreyan, yəni bel ağrıları olub da onlarda və o düzəlir. Yəni bu belə də kömək eləyir, onurğa sümüyünü açılaşmaq üçün. Və beli çox adamda əyri olur da, yəni onu da düzəltmək mümkündür, yəni yoga hərəkətlərindən baxdı. Çox bir sadə bir texnikalar da var və daha biraz çətin texnikalar var, hansı ki müəllimlə biraz daimə məşğul olmaq lazımdır. Amma bəzi sadə texnikalar biz göstərə bilərik. Yəni bu çox sadədir. Gözəl. Biz burada bir az sonra göstərəcəyik hansı ki, yəni ki, həmin o beldə o qədər də problem olmayan insanlar üçün. Çünki əgər sizdə elə bir problemlər varsa, mən elə gəlir ki, lap yoga təlimçisi olsun, onun yanında xüsusi bir praktikanı keçmək lazımdır. Ancaq gün ərzində daha çox əyləşirsinizsə, daha çox yorğunluq hiss eləyirsinizsə, bizim fasilədən sonra sizin üçün gözəl hərəkətlərimiz olacaqdır ki, bir neçə hərəkət vasitəsilə siz yerinizdən qalxdınız, dərhal mətbəxə qaçmaq deyil, o bir neçə hərəkəti etməklə istədiyiniz qamətə, istədiyiniz sağlamlığa yerlənə bilərsiniz. Bizimsə çox qısa fasiləmiz var. Fasilədən sonra qayıdıb davam edəcəyik. Thank you.
Aytkin şərəfinə bir tuş. Sağ olun Aytkin, çox əla. Bugünkü bu gözəl solo ifamız məhz sizin üçün oldu. Ancaq bir şeyi qeyd edeyim ki, Münəvvər xanımda nəysə biraz kompleks var. Çünki siz dəvət elədiniz oynamağa, özə deyirsiniz ki, yoga ilə məşğul olan insan içindən nə gəlirsə onu yerindəcə tökür. Niyə qalxıb rəqs etmədiniz? Sadəcə belə bir bizdə məna var yogadakı, yəni ürəkdən gələ istəyəsə və sonra eləsə. Yəni istəmədinsə luçonu eləmə. Yəni indi bir söz deyim, Natiq. Mən üzr istəyirəm, bir şey də var yogada. Yəni sən nə isə eləyirsənsə, hansısa bir addımı atırsansa, sən onu 100%-lıq eləməlisən. Əgər işdən sən də gəlmirsənsə, yaxşıdır ki, onu eləməyəsən. Aha. Yox, deyin, utandım da. Utandım çıxmağa. Ən azından qalxa bilərdiniz, hə? Biraz rəqs edib əyləşə bilərdiniz. O, yəni elə-belə olacaqdı da. Yəni ürəkdən deyildi də. Siz niyə bəs deyirsiniz ki? Yox, heç nə. İçdən gəlir. Səhvimi boynuma alıram. Bəbəyəxan, biz burada danışırıq ki, artıq insan sərbəst olur. Gözü yumlu halda istədiyi içdən nə gəlirsə onu elə bilir. Xanımın gözü açıq vəziyyətdə idi, gördü ki, siz oynuyorsunuz, oynamaq istəmədi. Tədricən də belə alınmır axı, biraz vaxt keçsin. Yəqin ki, siz elə beləyə rəqs eləyirsiniz. Yox, mən çox da məşğul oluram. Xanımımız hələ təzə məşğul olur, ona görə ona bağışlamaq olar. Hə, artıq siz içinizi təmiz töymüsünüz. Harada gəldi, necə gəldi? O, çox gözəl əlamətdir. Ancaq biz tamaşaçılarımıza söz verdik ki, hərəkətlərimiz olacaq. Sizin üçün bizim davamlı musiqilərimiz olacaq. Ancaq hərəkətlər çox önəmlidir ki, bugün göstərərdiniz ki, ev şəraitində oturmuşuq və qalxanda bizim çox oturaqlı bir həyat tərzi keçiririk. Qalxanda bel, onurğa hissəmizdə ağrılar hiss eləyirik. Əlbəttə ki, əgər bunun ciddi əlamətləri yoxdursa, yəni ciddi əlamət varsa, mütləq mütəxəssisə müraciət etmək lazımdır. İndi bizim burada yoga ilə məşğul olan gənclərimiz sizə hərəkətlər göstərəcək ki, hansı ki siz ayağa qalxanda of etdikdən sonra qamətinizi düzəldəcəksiniz, bir daha of deməyəcəksiniz. Buyurun. Belə bir sadə texnikadan başlaya bilərik. Bu çox sadədir. Biz əllərimizi sadəcə olaraq arxaya yönəldirik, qoyuruq belimizi. Və bu zaman görürsünüz ki, belimiz düz olur. Biz belə dura bilmirik. Gərili vəziyyətdə. Bel avtomatik olaraq düz olur. Və bu vəziyyətdə biz hardasa gündə 3, 4, 5 dəqiqə başlayırıq ayaqlarımızı düz belə gəzməyə, bel düz. Yerində addımlamaq. 1, 2, 1, 2. İfa gəlməsin qətiyyən. Özümüzdə ifa gəlir. Ritim tutun, ritim. Və biz, ola bilsin, biraz narahat ola bilər təzə eləyəndir. Amma hər gün biz bunu 3 dəqiqə, çox yox, 3, 4, 5 dəqiqə eləsək, artıq belimiz bizim düzəlir. Siz heç ayağınızı qaldırmırsınız. Ayaq üç hökmən, çox yox. Çəkidən asıldı, çəkidən. Bunu biz eləyə bilərik 3, 4, 5 dəqiqə. Və sonra onurğa sümüyü üçün başqa bir kompleks olar. Bunu biz oturaq vəziyyətdə edə bilərik, hə? Bizə Səyid göstərəcək. Mənə bir dənə bu mikrofonu tam tozarsın. Məli, bu kompleks sırf bizim onurğamız üçündür. Biraz musiqini azaltmaq olar. Məli, sırf bizim onurğa sütunu üçündür. Yəni, siz bayaq dediniz ki, oturaq iş rejimi, başqa bir, yəni ki, belə deyək də, hansı bir peşələr, hə? Oturaq peşələr. Bir neçə hərəkətlər var, kompleks bizim belimiz üçün de onu göstereceğim. Siz de ekran karşısında eləyə bilərsiniz, ama yani belə deyək də özünüzü yani ne kadar bacarsınız o kadar eləyin. Ola bilsin ki hansı ağrılar olsun, yani gördünüz ki misal üçün ağrı varsa yani dayandırın hərəkəti də, ondan artığını eləməyin. Göstereceğim. Necə? Biz ya stulda otura bilərik ya da ki əgər bizə bədənimiz icazə verirsə, bax belə də otura bilərik, çarpaz vəziyyətdə. Hə. Yox, stulda mən oturacam. Mən hərəkət etmək istəyirəm. Deməli, biz otururuq, belimiz... Bəs stulda hansı vəziyyətdə? Yəni, ayağımız bu vəziyyətdə, bağdaşıq vəziyyətdə. Sadəcə oturursunuz. Sadə. Deməli,
birinci önemli şart odur ki, çalışmalı ki bizim belimiz ne kadar mümkündür düz olsun. Yani oturanda da sökənmir stula. Düz belinle otururuq. Ellerimizi yandan kalkızırıq, nefes alarak. Nefes aldı. Parmaqlarımızı birleştirir, ovuclar yuxarı dartılır. Bir daha nefes alırıq və nefesi verəndə biz sağa dönürük. Ama ellerimiz yuxarı baxır. Bir də nefes alırıq mərkəz. Nefesi bıraxanda sola. Nefes alırıq. Bir daha dartınırıq yuxarı. İndi nefesi bıraxarken sağ tərəfə əyilirik. Bax bu şəkildə. Nefes alırıq. Dikkat edin ki, belimiz düz olsun. Sola. Nefes alırıq mərkəzə. Nefesi bıraxarken qabağa əyilirik. Bax bu şəkildə. Və nefesi veririk sağ tərəfə. Əllərimizi rahatlayırıq. Sol əl sağ dizdə və sağ əlimizi dizdə. Aha, sağ əli isə stuldan o tərəfdə. Sol hansıdır? Kimisi sözünüzü. Hə. Solu qoyursunuz. Solla sağ problemim var. Sol, o da düzələcək. Yoga ilə məşğul olun, düzələcək. Sol əli qoyursunuz sağ. Bunu bildirməliyik də. Aha, bura. Aha. Düz qoymuşdum. Bax, bu çarpaz. Ha. İndi biz nəfəs alırıq, belimizi düzəldirik. Və nəfəsi verərkən biz sağ tərəfə çeviririk. Başımız da çevirir. Aha. Nəfəs alırıq mərkəz və əlləri dəyişirik. Sağ zəf, sol əlisi arxaya. Nəfəs alırıq və nəfəsi buraxarkən sol tərəf. Hərəkət sol tərəf. Nəfəs alırıq mərkəz və bir hərəkətimiz də var. Biz əlimizi, əgər stulda oturmuşuqsa sadəcə çökürük stula, əgər verməsinizsə tam əlimizi bax bu şəkildə, düz şəkildə qoyursunuz ya yerə, ya stulun üstünə. Qoymuşam, narahat olmayın. Nəfəsi alanda düz sol aparı və nəfəsi buraxarkən başımızın arxasına aparırıq. Baş biraz yuxarı, yuxarı tərəfə baxır. İki dəfə nəfəsi alıb veririk və qalxırıq. Əlimizi dəyişirik. Sol əl döşəmədə nəfəs alırıq. Əlimiz qalxır yuxarı, dartınırıq yuxarı və nəfəsi verərkən əlimizi aparırıq başımızın arxasına və başımız biraz yuxarı baxır. İki dəfə nəfəsi alıb veririk və qalxırıq. Bu kompleks eləyəndən sonra sadəcə əllərimizi qoyuruq dizimizin üstünə və bir neçə saniyəlik, yəni ki, özümüzə belə deyək, istirahət veririk. Və bundan sonra gözümüzü açsaq hiss eləyə bilərik ki, bizdə hansı dəyişikliklər baş verdi. Yəni bizim halımızda, bizim belimizin vəziyyəti necə oldu? Bu çox yaxşıdır. Yəni siz gündəlik hər gün bunu eləyə bilərsiniz. Ev şəraitində ya ofisdə, ya məsəl üçün harda sizin belə deyək, fasiləviz varsa. Yəni bu çox asan. Buna elə bir şey də asandır. Mən bir şey də qeyd edeyim ki, doğrudan da ancaq elə döşəmədə bağdaş qurub eləmək daha yaxşıdır. Hə, yəni o, çünki əgər stulda imkan verirsə bədənimiz, əgər bizdə elə də böyük ağrı yoxdursa ayaqda falan, hə, onda əlbəttə yaxşıdır ki, bağdaş qurub eləyək. Çox gözəl. Elə insanlar var ki, ayaqlarında ağrılar olur. Elə ona görə söhbət düşmüşkən, yəni gün ərzində natiq keçə bilərsən, zəhmət olmasa da mən stul istəyəndə vermə. Stuldan istifadə edə bilmirəm. Çünki mən hərəkətləri yerdə etsəm daha yaxşıdır.
bir də dəvət eləni mənim üçün də. Bəs paltar nə qədər önəmlidir? Qoy bunu deyim, bir fikrimi yarımçıq saxlayıb digər fikrimə keçirəm. Yəni nə üçün elə ağ geyilir? Yəni bunun da bir İndi biz efir naminə geyinmişik də, ağ ki qəşəng görsən də, amma əslində İstənilən rəng sizin paltar yoxdur. Rahat olsun paltar. Heç sizin paltarınızın rahatlığını mən görmürəm. Efir xatirinə giyinmişəm. Hə, efir xatirinə giyinmişəm. Amma eləmə olur. Yəni belə götürəndə mənim paltarımla sizin paltarınızda rəng arasında biraz fərq var. Mənə icazə vermədi. Hə, elastikdir, ancaq mənə elə gəlir ki, biraz yüngül paltar olsa daha sərbəst o hərəkətləri eləmək olar. Sərbəst olsun, sağ ol. Onurğa, mən düzdür, hərəkətləri tam qaydasından etmədim, ancaq onurğa sümüyümüz gərli vəziyyətdə olmalıdır. Adi bir neçə hərəkəti hələ onu da düzgün etmədim. Doğrudan da bədəndə o, necə deyərlər, yüngüllüyü hiss eləyirsəm. Bəs mənfi enerjini bədənimizdən necə ata bilərik? Yəni ki, yüklənmişik, mənfi enerji var. Onu bədənimizdən necə ata bilərik? Necə sakitləşdirə bilərik özümüzü? O da həmin o elədiyimiz bəzi nəfəs texnikalarına eləyə bilərik. Biz elədiyimiz nəfəs texnika. Sonra meditasiya. Biz meditasiya edə bilərik. Meditasiya bizi o mənfi enerji, mənfi fikirlərdən, mənfi hisslərdən azad eləyir. Əslində keçirəcəyik burada. Yəni tamaşaçılar da bizlə bir yerdə belə canlı efirdə yəni eləyə bilərlər. Keçirək. Çox yox. Hə, indi imkanımız varsa. İmkanımız var, niyə görə yoxdur? Biz sizin üçün burada gözəl bir şərait yaratmışıq ki, həm də biz stul lazımdır. Natiq zəhmət olmasa qalx ayağa. Fatı qalx, Fatı otur. Vaxtımız azdır, hə? Üzr istəyirəm. Bizim vaxtımız çox azdır. Gedə fasilədən gəldikdən sonra isə mənfi enerjini bədəndən necə atmaq lazımdır? Hansı ki gün ərzində o enerjini biz yığmışıq bədənimizə, ondan azad olmaq üçün nə lazımdırsa bizim yoga ilə məşğul olan bugünkü qonaqlarımız göstərəcək. Çox da uzağa getməyin. Dərhal fasilədən sonra Sonra həmin hərəkətlərimizi göstərəcəyik. Sağ olun uşaqlar. İndi də biz yoga hərəkətləri ilə gözəl bir rəqslə davam edəcəyik. Rəqsimiz gəlsin. Sonra da söz verdiyimiz kimi mənfi enerjini bədənimizdən atmaq üçün hərəkətlərimizi göstərəcəyik.
Allah çok güzel. Yəqin ki, hə, istirahətdədilər, hə, biraz özlərinə gəlmək üçün zaman. Yəni ki, bizim aramıza gəlmək üçün zaman lazımdır, hə? Mr. Happy. Yoxsa hə, bizimləsiz. Hə, dedim bəlkə getmisiniz. Bax çox maraqlıdır. Burada bu şəraitdə bəs harda idiniz? Hara getmişdiniz? Tam rəqsin içindəydiniz. Hə, burada nə hiss eləyirdiniz bəs? Sadəcə hə, mikrofon mən də deyəsən elə getmişəm. Hə, deyəsən. Biz belə deyək də, tam musiqinin içindəyik, tam rəqsin içindəyik. Sözün düzü bu rəqsi yəni belə deyək də qısa bir vaxtda elədik. Axşam fikirləşdik ki, yəni necə daha maraqlı nə eləmək olar. Biraz da burada hərəkətləri spontan. Məsəl üçün biz burada başqa bir rəqs qurmuşduq əslində, belə deyək də açıqlama. Hərəkətlər yadımızdan çıxdı bəziləri, amma biz yəni özümüzü itirmədik. Yəni o anında yəni bir-birimizi başa düşdük. Aha, siz bir-birinizi, aha, çox gözəl başa düşdünüz. Burada belə bir moment var idi. Biz söz demədən, bir-birimizə baxmaqla biz başa düşdük ki, yəni bizdə hardasa sinxronluq var idi. Çünki burada belə deyək, rəqsin yarısı spontan oldu, bədahətən oldu. Aha. Biz bir başqa cür qurmuşduq. Orada bir hərəkət yadımızdan çıxdı deyə, yəni başqa yerə gedir. Amma bu da önəmli deyil. Çünki yəni belə deyək, yoga həm də imkan verir ki, belə deyək, hansısa bir gərginlik, yəni məsəl üçün həyəcandan sən biraz onu azalda biləsən. Ondan belə daha özünü rahat hiss. Yaxşı, bəlkə sizdə həyəcan var idi, xanımda o gərginlik, həyəcan yox idi. Yo, məndə də əslində qarşılıqlı hərəkəti necə işarə ilə deyirdiniz? Mən əslində belə deyim də, məndə də sözün düzü həyəcan yox idi. Çünki həyəcan olsaydı ola bilsin mən özümü artıq itirərdim, dayanardım, qalardım nə edəmə. Yəni biz sadəcə musiqinin axarında davam edirdik. Sizdə həyəcan olsaydı, onda siz düzgün yoga hərəkətlərini etmiş olmazdınız. Çünki siz deyirsiz axı, əgər bu işlə məşğul olursunuzsa, siz artıq onun içərisinə daxil olursunuz. Əhatədə, ətrafda artıq nə olursa siz onu hiss eləmirsiniz. Elə əsas da odur amma ki amma əslində elədir. Yəni 100% öz işimizdə olaq. Elədiyimiz nə varsa biz 100% bütün enerjimizi ona sərf edirik. Musiqi, yoga hərəkətləri, rəqs deyək qurduz. Bax burada insanlar, tamaşaçılar əyləşib baxırlar. Bu nəyi anlatmaq istədiniz? Yəni bu hərəkətlər nə idi? Belə deyək də, biz məsəl üçün hərəkət eləyirik də, yoga hərəkətləri eləyirik. Siz istəsəz, musiqi, bilirsiniz, musiqi bizim yəni bədənimizə, ümumiyyətlə bizim ağlımıza da müəyyən bir təsiri var və siz hansısa bir yüngül, yəni rahat belə musiqilər qoymaqla o da sizə yəni yaxşı təsir edə bilər. Aha, deməli bu hərəkətləri birləşdirib, yəni yoga ilə məşğul olan insan bu hərəkətləri özü birləşdirib bir gözəl rəqs qura bilər. Yəni daha da həvəsə gələ bilərsən, hə? Qura bilər, niyə də yox. Yəni adi hərəkət də eləyə bilərsən, ancaq elə musiqilər doğrudan da insanın rahatlığı elə sakitləşdirir ki, elə istər istəməz istədiyin əgər bir neçə hərəkəti bilirsənsə onlar özü axıb gedəcək. Yəni sizin bu hərəkətləriniz çox gözəl axıb gedir ekran qarşısında oturub əyləşən bizim tamaşaçılarımız, ancaq bizim burada verilişimiz axıb etmir. Niyə? Orasını deyim niyə? Kokteylimiz hazırlanmayıb, kokteyllərimiz hazırlanmalıdır. Kokteyl işinə adətən, yəni ki, gələnlər həmsi mənə baxır, ancaq kokteyl işinə burada mən baxmıram. Mən baxıram. Kokteyl işinə bizim sağ olun. Ay sağ olun. Gələn qonaqlarımız baxır. Ona görə də hərəkətləriniz gözəldir, ancaq unutmamışıq ki, mənfi enerjini necə atmaq lazım. Bunu göstərəcəksiniz bir az sonra. Deyirəm keçin masanın arxasına. Keçəydim. Orada əlcəklərimiz var. Zəhmət olmasa əlcəkləri götürün. Mən indi resepti deyərəm. Ara sıra indi yəqin ki lazım olacaq. Gözəl. Deməli, kokteylimizi hazırlayırıq. Hansı ki, hər damaq zevkinə uyğun çalışırıq ki, hər gün ləzzətli kokteyllər hazırlayaq ki, bilirəm ki, bir də görürsüz vaxt tapmırıq. Yəni meyvələri yeyə bilmirik. Ona görə də bir meyvə qaşığı gözəl bir kokteyl səhər-səhər hazırlayıb içək. Bu gün ərzində bizim enerjili olmağımıza kömək edəcək. Biz də məcbur elə bir bunu hər gün sizə deyirik ki, məcbur edəsiniz ki, siz də gününüzə enerjili başlayasınız. Biz əlimizdən gələni edirik. Gözəl musiqi nömrələrimiz olur. Qonaqlarımızla çalışırıq ki, elə bir qonaqlar seçək ki, yaz mövsümündə. Oradan siz hansısa bir məsləhətlərinizi özünüzə götürəsiniz. Yəni bu gün də biz hazırlayacağıq meyvəli yoğurtdan istifadə edəcəyik. Bir ədəd portağal, bir ədəd banan, 2 xörək qaşığı şəkər tozu. Deməli şirəsi lazım olan meyvələrin şirəsini şirə çəkəndən çıxaracağıq. Sonra blender vasitəsilə bunları qarışdırdıqdan sonra bizim çox gözəl kokteylimiz hazır olacaq. Bu gün biz bir növ kokteyl hazırlayacağıq. 3 nəfər burada işləyir. Qo görə indi. Aha, əla, siz başlayın. Buyurun bu resept. Öz məharətinizi göstərin. Burada əyləşib, yəni ki
mənfi enerjini atmaqla deyil. O mənfi enerjini atdıqdan sonra gözəl bir necə deyirlər, kokteyl də lazımdır ki, içək, o da bizim daxildən necə öz təsirini göstərsin. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmail Xətai keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Şəhərimizə gələn qonaqlara və bütün şəhər sakinlərimizə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Megastora getmiş olsa siz bazara getməyə heç ehtiyacınız olmayacaq sizin. Meyvədən tutmuş tərəvəzə, tərəvəzdən tutmuş göyərtiyə, bütün mətbəx üçün lazım olan bütün ərzaqları bax oradan əldə eləyə bilərsiniz. Elə getmişkən heç oradan siz altum da ala bilərsiniz. Bax bu altumları nəinki Megastordan bütün iri marketlərdən əldə eləyirsiniz və böyük bir hədiyyə qazanırsınız. Sevdiyiniz insana qazandığınız hədiyyəni verə bilərsiniz, paxıllıq eləyib özünüz üçün də saxlaya bilərsiniz. Bax bu kiçik altumların, bağlamaların içərisində çox kiçik kuponlar var. Onun içərisində isə böyük hədiyyələr, televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, soba, kiçik xalça, digər məişət avadanlıqları, ən böyük hədiyyələrdən isə avtomobil həvəskarları, avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox altum sifariş edib, hədiyyələr qazanmaq istəsəz, qazandığınız hədiyyələri əldə etmək istəsəz, siz 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Nə probleminiz var uşaqlar? Qoy necə bilir? Artıq bizim musiqiçilərimiz də mətbəxlə araları saz olub, çünki buradan işarə ilə deyirlər ki, nə demək istəyirdiniz? Nəyəsə, uşaqlar hazırlayırlar da. İş başındadır. İş başındasa. Ümumiyyətlə, axırıncı dəfə nə vaxt hazırlamısınız? Kokteylmi? Ya mətbəxdə nə vaxt olmuşsunuz? Biz su içirik. Su içirik. Təmiz. Aa, təmiz su, meyvə şirəsi bəs. Meyvə şirəsi çox yaxşıdır. Ümumiyyətlə, mən biraz yemək haqqında demək istərdim. Aha. Biz özümüz çoxlu meyvə və tərəvəz yeyirik. Yəni, belə ki. Hə, bəs hansı meyvələri daha çox yeyirsiniz? Mən sizə bir şey deyim. Biz Azərbaycanda yaşayırıq və biz doğrudan da xoşbəxt insanıq. Çünki bizim Azərbaycanda çoxlu meyvələr bitir. Yəni, və çox xeyirlidir, vitaminlə çox. Başqa ölkələrə baxanda Avropa ölkəsində onlar təbii üsullə yox. Onlar başqa üsullə başlayır. Amma bizdə təbii üsullə o qədər bitən, güzel, zəngin təbiətimiz var ki, yəni. Və doğrudan çox yaxşıdır. Biz özümüz, yəni Azərbaycanda bitən bütün meyvələr hamısı onları özümüz yeyirik. Və ən yaxşı meyvəni əslində yemək lazımdır. Bir çox, yəni baxsaq, çoxumuz bilmirik. Meyvəni yaxşı yemək yeməkdən qabaq. Yəni yaş, nahar yeməyi və ümumiyyətlə ağır yeməkdən qabaq yemək lazımdır meyvəni. Sonra yox. Sonra yenə də köptürmə verir. Aha, bəs necə yemək lazımdır? Məsələn, götürdük alma. Götürdük almadan alma. Sonra götürdük almanı yedik. Bəs salam. Almadan sonra armud yemək olar? Onlar qarışdırmaq olar meyvələri. Yəni qarışdırmaq imkan verir. Hətta biz indi kokteyl eləyik. Müxtəlif meyvələri qarışdırıb onun kokteyli ilə, yəni ona vitamin çox olur, çox yaxşıdır. Götürdük almanı yedik. Yəni heç qarışdırmağa ehtiyacı yoxdur. Hə, bu da əziyyət. Almanı nə ilə qarışdıraq? Sokunu çıxarıq, şirəsini çıxarıq, içirik. Ya əgər əslində ay tənbəl, ay tənbəl. Özdə deyir ki, mənə Mr. Happy dedən mən insanları xoşbəxt edəcəm. Necə xoşbəxt etdiniz ki? Mən sizə deyim amma. Tənbəl. Yox, ya mən müsbət enerjini ötürürəm də. Bax ekran vasitəsində kim ki baxır, onlar hiss edirlər o enerjini. Aha. Belə deyə də, əgər qarışdırmaq istəyir, mən məsəl üçün öz təcrübəmi yəni deyə bilərəm ki, hər səhər su içəndən sonra mən məsəl üçün bir ya iki meyvə yeyirəm. Bu olur mənim səhər yeməyim. Yəni dərhal sonra, bu çox yoxsa necə? Dərhal yox, amma ki çalışmaq lazımdır ki, əgər sizdə belə imkan varsa, birinci yəni meyvəni yeyəsiniz. Ondan ardınca bir 20-30 dəqiqə sonra, məsəl üçün indi yağ, pendir, indi kim necə səhər yeməyi eləyir, onu. Amma meyvəni yeyin sonra. Bir 20 dəqiqə, 20 dəqiqədən sonra başlaya bilərsiniz, səhər yeməyi yeyə bilərsiniz. O yaxşıdır çox, bədən çox xeyirli. Çünki meyvədə çoxlu vitaminlər var. Özdə səhər vaxtı o daha yaxşı həzm olunur. Yəni bədən üçün daha xeyirli. Gün ərzində ağır iş rejimi keçirməyimizə görə, gün ərzində bədənimiz onu itirdiyinə görə, yəni səhər nə istəsək əyləşib yeyə bilərik. Gözəldir, səhər oyandın, meyvələri yedin, ondan sonra su içdin, ondan sonra qalyanatı yedin. Birinci su, sonra meyvə. Belə daha yaxşı olur. Birinci su içirin, sonra bəs hərəkət? Hə, meyvə yandan sonra məsəl üçün meyvə, əgər siz hərəkət eləyirsinizsə, onu yeməkdən qabaq yaxşı deyil, su içəndən sonra. Əgər sizin vaxtınız yoxdursa, yəni məsəl üçün səhər imkanınız yoxdur, onda su içib meyvə yeyib səhər yeməyə. Mən istəyirəm sizə gözəl bir imkan yaradım ki, bugün hazırlayacağınız kokteylimiz hazır olsun. Orada meyvə qoymadınız, meyvələr hazırlanır. Bu nə kokteyl idi? Yo, mən verdiyim reseptə uyğun burada kokteyl hazırlanmır. Çünki elə baxıram ki, əllərinə nə gəlir elə atırlar blenderin içərisinə. Gəlin belə eləyək də, gəlin ciddi danışaq. Bizdə burada resept var.
Var. Portakal, banan, şeker tozu. Ben portakalla bananı gördüm. Burada narinci de elədi. Ama şeker tozu bilmem vardı adı. Şeker tozunu ben vereceğim. Siz onu evvelcə meyveleri karıştırın. Mənə elə gəlir ki, bəsdir. Belki biz onu hamısını bir yerdə blenderda eləyə. Şeker tozunu yox, bir yerdə. Karıştırdıqdan sonra artık zövqə görə biz ora əlavə eləyərik şeker tozu. Yeməkdə qalmışsa siz zəhmət olmasa hazırlayın. Onu ağzını bağlayardı zəhmət olmasa ki açılmasın. İndi nəyə basaq? Alınmadı, hə? Bilmirəm, bu toka taxılıdır. Taxılıdır, ancaq yerinə oturmuyub. Yəni, hiss olunur ki, mətbəxdə sıfır. Mətbəxdə... Yo, mən sözümüzü belə blend eləmirəm ona görə. Görə bizim qonaqlarımızın hazırladığı kokteyl necə alınacaq. Ancaq öz reseplərinə uyğun orada üçü də birləşib kokteyl hazırlayır. Belə götürəndə görək də, yəni idmançıdırlar, yoga ilə məşğul olurlar. Yəqin işin ən gözəlini bilərlər. Bizim isə fasiləyə getməyə vaxtımızdır. Fasilədən qayıtdıqdan sonra... Hələ vaxtımıza var, hə? Üzr istəyirəm, vaxtımız var imiş. Hə, alınmadı, hə? Alınmadı. İşləmir sizin blender. Bilirsiniz niyə görə? Heç blendera da o qədər meyvə əlavə eləmək olardı. Yo, bizə işarə edirlər ki, biz bura eləməliyik də bunu, hə? Hə. Kim işarə elədi? Bizim dostlarımız. Hə? Bax, görürsünüz, deyirəm də, o qədər artıq kokteyl hazırlamağa baxıblar ki, artıq uşaqların təcrübəsi daha çoxdur. Heç, hə? Düzdür. Yaxşıdır, indi alınacaqdır. İnşallah. Heç nə, əsas odur ki, hazırlasınlar. Özü də nə qədər də yaxşı olmasa, bir o qədər ləzzətli alınacaqdır. Çünki birinci dəfə də hazırlayırlar. Heç olmasa demişəm ki, verişdən əvvəl deyin ki, qonaqlarımıza kokteyl hazırlamaq lazımdır. Onların da xəbəri olsun. Fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Gəl ki, hazır oldu. Yəni, gətirin, içək görək necə alındı. Çünki burada sizin hələ ifanız da olmalıdır. Hə, bəs dediniz, bəstəliyirsiniz. Özün... Hə, nə oldu? Nə vaxt olacaq? Hə. Aha, bizim hazırladığımız kokteylimiz hazır oldu. Birinci özün bax... Görüm, ha. Heç nə olmasa biz içəriyik. Hə, mənə heç nə olmasa. Ondan sonra biz içəriyik. Yəni 15 dəqiqə vaxt lazımdır, hə? Görün, necə təsir göstərməlidir. Bəh. Necə təsir göstərməlidir? Gördüyünüz kimi masanın üzərində olan bütün meyvələrin qarşılığından hazır olmuş bu kokteyl ləzzətli alınmalıdır. Çox ləzzətlidir. Gəlin keçin görək, gəlin keçin görək, Səhid bəy. Gəlin, zəhmət olmasa siz hazırlaşın, sizin gözəl bir öz bəstənizdir, hə? Hə. Hanı mikrofon? Mikrofon əlimdə... Sizə deməmişəm, mikrofonla gəlin. Siz hazırlaşın, mənim isə bir anonsum var. Bugün nə istəyirdiniz onu etdisə? Ancaq o şey tamaşaçılar qaçırdı, hansı ki burada şirə çəkəndən bir feyrvek oldu, ha, atəşfəşanlıq oldu. Yəni, şirə çəkən işləyişdə meyvələr əlavə olunurdu. Ne təsəvvürünüzə gətirin də orada hansı atəş fəşanlıq. Yəni, bu da təbiilidir. Dediniz təbii olsun. Yəni, hər şey çox təbii oldu. Çox gözəl, çox təbiisiz. Aha, saat 2-də sona ilə Muradın təqdimatında yaşamaq gözəldir yayımlanacaq. Görək, onlar nələr hazırlayıblar. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli, uğurlu olsun. Uğurlu yayım, uğurlu iş həftəsi arzulayırıq sizə. Və bugün yaşamaq gözəldir də nələr olacaq, amma indi bunu biləcəksiniz. Demək olar ki, bu dəfə bizim mövzumuz biraz fərqli, həm də maraqlı olacaq. Evdəki təhlükəli əşyalardan danışacaq. Siz cebimizdə olan ən təhlükəli əşyalar hansılardır? Bilirəm ki, insanlar buna çox fərqli cavablar verirlər, amma reallıq nədir? Bunu biləcəyik sizə bir də. Eyni zamanda dəri problemlərinə toxunacaq. Dərilərində bir çox problemlə üzləşən insanlar diqqətli olun. Sən də akne probleminə toxunacaq. Hı-hı.
canlı yayında. Mütəxəssis sualınızı verə biləcəksiniz və müzakirə aparacağıq. Odur ki, saat 2 tamamda hər birinizi Region TV nəfrində gözləyəcəyik. Hələlik. Uğurlar bizsə Səid bəyin, Mr. Happy'nin bizi xoşbəxt edəcəkdi. Gəlsin. Gəlsin. Namo Bhagavate Vasudevaya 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 Bolo Oh Vasudevaya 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 Om Namo Bhagavate Vasudevaya Om Namo Bhagavate Vasudevaya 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 Bolo Vasudevaya, Vasudevaya Bolo, Vasudevaya Bolo. Güle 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 sen, güle güle ben, güle güle om. Güle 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 sen Güle güle ben Güle güle om Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizde uça Sen ben sen ben sen Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizde uça Sen ben sen ben sen Uça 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 Güle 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 sen yeah. Güle güle ben Güle güle om Güle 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 sen Güle güle ben Güle güle om Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizle uça Sen ile ben, ben ile sen Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizle uça Sen ile ben, ben ile sen hey! Güle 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 sen Güle güle ben, güle güle om Güle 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 sen Güle güle ben, güle güle om Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizle uça Sen ile ben, ben ile sen Aça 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 kalbimizi aça Kaça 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 arzumuza kaça Uça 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 eşkimizle uça Sen ile ben, ben ile sen Sen ile ben, sen ile ben
uça uça uça. Çox əla, çox sağ olun. Doğrudan da bugünkü günümüzdə bizi xoşbəxt etdiniz deyə bilərəm. Yəni, mən özümdən götürürəm. Aha, çox əla idiniz. Bugünlük isə bizlik bu qədər. Doğrudan da sevməyi, paylaşmağı bacaran insan xoşbəxt insandır. Ona görə də həmişə qəlbiniz sevinclə olsun və paylaşmağı bacarın. Dərdimiz də olsa, sevincimiz də olsa, dərdi paylaşdıqca azalar. Ona görə də gününüzə gözəl başlayın. Səhər oyandıqdan sonra sevdiyiniz, seçdiyiniz bir idman növünü edin. Gözəl bir qalyanaltı edin. Ən sevdiyiniz insanlarla da xoş anınızı keçirəcəksiniz. Təşəkkür edirəm bugünkü gün üçün. Çox əlaydı. Siz sağ olun ki, bizi dəvət elədiniz. Çox doğrudan şad idik. Gəldik sizinlə, hamımızla tanış olduq. Kollektivimiz də çox gülər üzdü. Çox mehribansız. Həmişə belə mehriban olun, həmişə güləriz olun. Çox sağ olun. Qoy daxilimizdə də sakitlik olsun, xoşbəxtlik olsun. Bunu arzulayırıq hamıya, bütün tamaşaçılara. Çox sağ olun və bugünlük bizlik bu qədər. İnşallah sabah eyni vaxtda yenə də Touch Show-da bir yerdə olacaq bugün isə. Sabah bir yerdə olduğumuza görə hələlik deyirəm. İndi isə Bəxtiyardan gözəl bir sazla yoga hərəkətləri gələcəkdir ki, coşa gəlibdir və bitirdik bugünümüzü də bax beləcək.